Sağlam Yaşam kanalına hoş geldiniz. Videoyu keçməzdən öncə bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Arpanın tərkibi mikroelementlərlə, yəni mis, sink, fosforla zəngindir. Bunlar insan orqanizmində insan skeletini və insan toxumalarını təşkil edən mikroelementlərin əsas hissəsini təşkil edir. Həkim fitioterapevt Füzuli Hüseynov arpa suyunun faydaları haqqında danışıb. 3 xörək qaşığı arpanı bir gün 3 stəkan suda saxlayırıq. Bir gündən sonra süzürük və ona 1 xörək qaşığı bal və 5 xörək qaşığı təzə sıxılmış limon şirəsi əlavə edirik. Qarşımı gün ərzində içirik. Bu üsulda arpanın cücərdilmişinin suyuna limon və bal əlavə edib qoxusunu dəyişirik və beləliklə hər kəs rahat şəkildə istifadə edə bilər. O insana rahatlıq və gümrahlıq verir. Bütün çarəsi olmayan xəstəliklərdən əziyyət çəkənlər cücərmiş arpa suyundan istifadə edə bilər. Cücərmiş arpa suyunun tərkibində olan güclü antioksidantlar bədənimizdəki sərbəst radikalları tutub neytrallaşdırmaq üçün çox önəmli bir rola malikdir. Sərbəst radikalları insan beyninə tabe etmək üçün bizim bədənimizə zəngin antioksidantlar lazımdır. Antioksidantlar çox olan qidaları istifadə etməliyik. Antioksidantlar cücərmiş toxumlarda, meyvələrdə, cücərmiş toxumların suyunda çox olur. Bundan başqa, bu bədəni tam təmizləmək üçün gözəl usuldur. Öd yollarında qumları təmizləyir. Böyrək yolları və böyrəyi daşlardan təmizləyir. Bağırsaq mikroflorasında bizə faydalı olan mikroflora'nı zənginləşdirir. Allergiya xəstəliklərindən əziyyət çəkən insanlar üçün də faydalıdır. Allergiya xəstələri bunu 15-20 gün sınasınlar. Faydasını yavaş-yavaş görəcəklər. Asma xəstəliyi, qaşınmalardan əziyyət çəkən insanlar, həddindən artıq eksema, dəmirov xəstəliyi olan insanlar, çoxlu yara, çiban çıxardan insanlar üçün olduqca effektivdir. Məsələn, eksemadan əziyyət çəkən insan binti bu suya batırıb, həmən yerə qoyub, salafanla bağlayır və 2 və ya 3 saat saxlayır. Eksemaların müalicəsində çox faydaları var. Bu üsul bir müddət bu qarışımdan istifadə edən insanın gözünü də işıqlandırır. Bu üsulun istifadəsində əks göstəriş yoxdur. Yalnız ödündə çoxlu daşlar olan insanlar bundan istifadə etməməlidir. Çünki öd qovucu xüsusiyyətlərə malikdir. Ona görə çoxlu daş olan zaman sürətli şəkildə kanala sala bilir. Həmçinin hamilə xanımlar bu qarışımdan az istifadə etməlidir. Eyni zamanda bu qarışıma bal və limon əlavə etmədən şəkər xəstələri də istifadə edə bilər. Kanalımın dəyərli izləyiciləri, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Yeni videolarda görüşənədək.